Amerikalı aktrisa Jennifer Aniston canlı yayında galmagallı hərəkətə imza atıb. Big Az'ın məlumatına əsasən aktyor və komediya ustası Ellen DeGeneres'in programında qonaq olan Aniston tamaşaçıların qışqırıq sədaları altında aparıcı ilə öpüşüb. 61 yaşlı aparıcı 50 yaşlı qonağı ilə hansı dərəcədə dost olduqlarını nümayiş etmək üçün onu öpüb. Cütlüyün bu hərəkəti hamını şoka salıb.